Ağır yaralanan daha 13 qazimiz Yaşat Fondu tərəfindən Türkiyəyə göndərilib. Noyabrın 7-si Şuşa uğrunda gedən döyüşlərdə qəlpə yarası almışam. Sinirləri zədəliyib, qolum işləmir indi. Yaşat Fonduna müraciət elədim, sağ olsunlar, müalicəmi davam etdirmək üçün Türkiyəyə yollayırlar. Tov istiqamətində iyulda gedən döyüşlərdə başımın sol nahiyəsindən yaralanmışam, minamiyot qəlpəsi nəticəsində. Sol gözümü itirmişəm, ümumiyyətlə sol tərəfim iflic kimidir. Reabilitasiya ehtiyacım var, Türkiyəyə yollanıram. Orada reabilitasiya olunacağım, başıma əməliyyat olunacağım. Zəbrəl istiqamətində döyüş tapışını yerinə yetirərkən yaralanmışam. Ayağımda sinir zədələnməsidir, ayağımda qırıqdır. Türkiyədə sinir köçürülməsi olmalıdır. Qolumda qırıq var, o da ki sağlamayıb, inşallah mil qoyacaqlar Türkiyədə. Mən öz xalqıma, yəni vətənimə təşəkkür edirəm ki, Yaşat Fondunu yanlar elədi. Onların sayəsində Yaşat Fondu bizi sağlamlığımızı geri qaytarılması üçün xaricə göndərməsi maliyyələşdirir. Allah hamısının kömək olsun. Afrika döyüşlərinin iştirakçısı və 2-ci Qarabağ müharibəsinin iştirakçısıyam. Yəni kəllə travması almışam, bir gözüm dağılıb. Müalicəmizə davam etdirilməsi üçün Yaşat Fondunun vasitəsilə Türkiyəyə müalicəsi üçün göndərilib. Bu vaxtı uğrunda gedən ağır döyüşlər nəticəsində başımın sağ tərəfindən yaralanmışam. Bir müddət komada qaldıqdan sonra özümə gəlmişəm. Yaşat Fondunun köməyi nəticəsində gələn Türk həkimlərin rəyi nəticəsində Türkiyəyə göndərilib. Müalicə və müayinədən sonra yenidən sağlamlığıma qovuşuram, vətənə, ailəm yanına gəlirəm. Füzuli uğrunda gedən ağır döyüşlərdə yaralanmışam. Qəlpənin ikisi başda qalıb ki, beyin yarımkür arasında qalıb. Bu hissədədir, kəllə sümüyü çıxarılıb. Cənab prezidentə təşəkkür edirəm ki, qazilərə və şəhid ailələrinə xüsusi diqqət yetirilinə görə olan minnətdaram. Yaşat Fondu tərəfindən Türkiyədən ölkəmizə gətirilən, həmçinin yerli həkimlərin rəyi nəzərə alınaraq qazilərimizin müvafiq müayinə, müalicə və reabilitasiya prosesi Türkiyədə davam etdiriləcək. Yaşat Fondu qazilərimizin müalicəsi tam yekunlaşana qədər nəzarətdə saxlayacaq. Qeyd edək ki, fond tərəfindən həkim rəyi əsasında ağır yaralı olan qazilərimizin müalicə üçün xaricə davamlı şəkildə göndərilməsi təmin edilir. Yaşat Fondu tərəfindən bugünə qədər 76 qazimiz müalicə üçün Türkiyəyə göndərilib. Onlardan 9-unun müalicə proseduru artıq uğurla yekunlaşıb və vətənə qayıdıblar. Qazilərimizin qarşıdakı aylarda müalicəsi üçün nəzərdə tutulan dərman vasitələri də fond tərəfindən təmin edilib.